İnovasiyalarla o cümlədən informasiya təhlükəsizliyi və kiber təhlükəsizlik sahəsində işləyən sahibkarlara Hubiyə tərəfindən startup şəhadətnamələrinin verilməsi mümkündür. Startup şəhadətnaməsini alan mikro və kiçik sahibkarlıq subyektləri Azərbaycan Respublikasının vergi məcəlləsinə uyğun olaraq şəhadətnaməni aldıqları tarixdən innovasiya fəaliyyətindən əldə etdikləri gəlirlər üzrə mənfəət və gəlir vergisindən 3 il müddətinə azad edilir. Eyni zamanda bu sahədə fəaliyyət göstərən sahibkarlar KOBE tərəfindən təhsil, elm, tədqiqat və dəstək layihələrinin maliyyələşdirilməsi məqsədi ilə keçirilən grant müsabiqəsində də iştirak edə bilərlər. Müsabiqələrin keçirilməsi barədə elanlar və onların nəticələri haqqında məlumatlar mütəmadi olaraq KOBE-nin rəsmi internet saytında yerləşdirilir. O cümlədən bu barədə kütləvi informasiya vasitələri ilə ictimaiyyət məlumatlandırılır. Məlumat üçün qeyd edim ki, KOBE yanında İctimai Şurada Azərbaycan Kiber Təhlükəsizlik Təşkilatı Assosiasiyası ilə təmsil olunur.